Salam izleyiciler, bildiyiniz kimi uzun müddətdir ölkənin ilk yerli LED lampa istehsalı məşğul olan Zəfərovlu Elektrik fəaliyyət göstərir və bizim satışa yeni məhsullarımız çıxıb, gəlin onların üstünlükləri barədə sizə məlumat verim. Bu LED lampa ölkəmizdə satışda olan və xaricdə istehsal olunan LED lampadır. Bu isə yerli istehsalımız olan Zəfərovlu Elektrik tərəfindən istehsal olunan LED lampadır. İlk baxışdan istifadə olunan plastikin keyfiyyətindən Zəfərovlu Elektrikin fərqi yəqin ki, hiss olunur. İndi bunların daxilinə baxaq. Daxilə baxdıqda gözə çarpan diodların düzülüşüdür. Xaricdə istehsal olan lampada gördüyünüz kimi mərkəzdə qısa formadadır, amma yerli istehsalımızda daha yaxşı paylanıb diodlar və işığı daha yaxşı paylayacaq. Həmçinin bizdə burada soyuducular, stabilizator və digər texniki elementlər mövcuddur ki, bizi daha üstün edir. Bizim lampalarımız da digər lampalar kimi sımağa davamlıdır. Bu yerli istehsalımız olan lampanın üst hissəsidir. Bu isə xaricdə istehsal olunan lampanın. Civerin isə bizim istehsal etdiyimiz plastik daha yumuşaqdır, zərbəyə daha davamlıdır. Daxili panellərin quraşdırmasına fikir versək, bizim yerli istehsalda gördüyünüz kimi səs etdiyimiz isə xaricdə istehsal olunan lampadır. Bizimki daha çirkli, daha səliqəli işlənilir. Həmçinin 30 min saat işləmə zəmanəti verilir və Avro A+ standartlarına cavab verir. Əziz sahibkarlar, lampamızı sifariş etmək üçün bizə zəng etməyiniz kifayətdir. Unutmayın ki, yerli istehsala dəstək olmaqla həm də ölkə iqtisadiyyatının inkişafına töhfə vermiş olursunuz.